İkinci, əgər Karl üçün böyüməsini istəmirsinizsə, Azərbaycanda bütün sosial-siyasi problemləri bir-birə həll eləyin. Bu fikirlə açıq söz proqramının canlı yayımında Kanal 13-ün rəhbəri Anar Orucov çıxış edib. Kanal rəhbəri Azərbaycan hakimiyyətinin jurnalistikanın inkişafına nail olmaq istəyirsə, müstəqil bazar yaratmalı olduqlarını bildirib. Washington Post qəzetinin 1.8 milyon abunəsi olduğu halda Kanal 13-ün 1 milyon abunəsi var. Çünki biz cəmiyyətin aynasıyıq və ölkədə problemlər hədsiz çoxdur deyə Anar Orucov əlavə edib. Jurnalistə yardım eləmək nədir? Bu nə mahiyyət daşıyır? Sən jurnalistə ev mi verə bilərsən? Niyə? Jurnalistika informasiyanın yayımını həyata keçirən bir qurumdur, bir institutdur, media. Sən o jurnalistə pul verirsənsə, sən o jurnalistə ev verirsənsə, sən o jurnalistə hər hansı bir belə deyim nə vasitə ilə dəstək olursansə, Deməli sən informasiyanın yayımını nəzarət altında alırsan. Deməli sən özün bu ölkədə informasiyanın müstəqil bazarının yaranmasına qarşısan. Jurnalistiyə vermək nədir? Mənim bir çox həmkarlarım ev alıblar. Münasibət olduğum şəxslərə verilibdi bu. Yəni Azərbaycan jurnalistikası o qədər biabürsə görünəndədir ki, əgər insanlara ev verilməsə, onlar ev ala bilməyəcəklər. Bunu başa düşürəm mən. Nə? Amma mən özüm üçün Bunu heç vaxt getmərəm ona. Mən özüm üçün deyəndə, həm də kollektivim üçün, həm də bunu Əziz bəy üçün deyirəm. Elə sizin üçün Rəfət bəy, mən bilirəm biz eyni 100 bu 100 dəfə bu barədə danışmışıq, söhbət eləmişik. Əgər jurnalistikanın inkişafını istəyirsənsə, bax mən o, o o belə deyim də kod informasiyanı indi verirəm. Əgər Azərbaycanda informasiyanın, jurnalistikanın inkişafını istəyirsinizsə, müstəqil bazar yaradın və heç bir kəsə baskı etməyin. Çünki sizin baskılar biz daha da böyükdür. 1. 2-ci. Əgər K-on üçün böyüməsini istəmirsinizsə. Azərbaycanda bütün sosial siyasət problemləri bir-birə həll eləyin. Nümunələr deyim sizə. Dünyanın çox populyar media orqanları var. Məsələn, Washington Post qəzeti. Bilirsiniz onun YouTube kanalının nə qədər abunəsi var? İngilis dilini və Amerikada yayımlandırır. 1.8 milyon. Daha böyük, New York Times qəzeti New York Times, bəli. 3.8 milyon. Halbuki onların auditoriyası, kanalın onun auditoriyasından 100 dəfə böyükdür. Onlar milyardlara qədər eləyirlər. Bizimsə cəmi 10 milyon Azərbaycan dilli insanımız var. Amma biz 4 milyon ollardılar, 1 milyon bizik. 4 dəfə fərqimiz var. Auditoriyamızın fərqi isə 100 dəfədən çoxdur. Niyə? Çünki biz o qədər problem göstəririk ki, biz cəmiyyətin aynasıyıq. Bizə orada özlərini görürdüyün Azərbaycan insanı, internetin kim olduğunu bilməyən Azərbaycan insanı, Göygüldən, Göygüld rayonundan bizə video göndərən bir çoban var. Azərbaycan vətəndaşı. Deyir ki, qurban olum, köməkli icra hakimi, deyir mənim torpaqlarımı alıb qoyunlarımı otarmağa yerim yoxdur. O insan şikayət üçün bizə yüz tutursa, onun təfəkküründə artıq inkişaf gedir. O başdır ki, belə bir kanal var, mən ona sözümü deyirəm. Hətta mən Uçqar ərazidə yaşayan bir vətəndaşımızdan danışıram. Hansı ki, o heyvandarlıqla məşğul olur. O çıq qaldı Azərbaycanın minlərlə, milyonlarla zəylisi. Bax bu baxımdan mən deyirəm ki, Azərbaycan hökumətinin əlində kod informasiya budur. Sosial problemləri həll elə. Qazilərin problemini həll elə. Şəhid ailələrinin problemini həll elə. Məmur, öz məruz özbaşınalıqla məruz qalan insanların problemlərini həll eləyin. Əgər bunu həll edə bilsəniz, Kanal 13 heç vaxt içim populyar olmayacaqdı. Çünki biz o problemləri göstərə-göstərə Azərbaycan cəmiyyətinin rəğbətini qazanmışıq. O problemlərsiz həlldiyin Azərbaycan cəmiyyətinin rəğbətini də siz qazana, ay hökumət, ay dəyərlü hakimiyyət, ay bu iqtidar və o dəyəri sözlə şübhəsiz ki, təqarasdır deyirəm. Bugünkü bu durumu nəzərə alsaq